Salam əziz izləyicilərim. Sizlərin hər birini salamlayıram və mən bu gün sizə Sibir sağlamlığının 3 möhtəşəm balzamı haqqında demək istəyirəm. Gördüyünüz bu 3 balzam Korean Uyun Namo Jivakost. Arxa ekranda da görürsüz bu məhsulları. Bu məhsullar çox gözəldir. Mən də artıq bitir yenidən əldə etməliyəm. Bu məhsullar haqqında, bunun tərkibi haqqında, bunların bütün hər bir şey haqqında sizinlə bölüşdükdən sonra mən bu yaxınlarda və ümumiyyətlə həyatım boyu bunlardan istifadə edən zaman bu məhsullar həm üç bir yerdə, həm də ayrı-ayrı Korean, Jivakos, Uyon Namo, bunları ayrı-ayrılıqda necə bir effektlərini görmüşəm, necə bir təcrübə sizinlə bölüşəcəyəm və bu məhsulların hər birini sizə bütünlüklə açıqlayacağam və hansısa bir sualınız olsa, yenə biz bu suala da cavab verərik. Bəli, rəy bölməsində də sizinlə bütün ətraflı hər şeyi bölüşə bilərik. Möhtəşəm bu məhsul, Korean adlanan bu məhsul haqqında bütün ailəmizin sevimlisidir, bütün ailəmiz istifadə edir və Jivakost hansı ki, çox gözəl effekt verir və Uyan Nomu. Bu balzamların hər biri haqqında sizinlə danışacağım. Üçü də artıq boş. Niyə bunların üçü də boşdur? Yəni, artıq DVD demək olar. Çünki bu məhsulların üçünü də birləşdirərək bu yaxınlarda möhtəşəm bir əziyyətdən qurtulmuşuq. Sizinlə bölüşəcək. İlk öncə geniş spektr təsirli balzam Koreyindən danışmaq istəyirəm. Köknar yağı və bitki ekstralarına əsaslanan təbii balzam aktiv şəkildə isidir, bərpa proseslərini sürətləndirir və rahatlıq hissini tez bir zamanda qaytarır. Qrip yoxsa soyuq dəymə zamanı, həddindən artıq yüklənmiş əzələlərdə ağrı, dərinin qıcıqlanması və ya zədələnməsi. Sibir təbiətinin müalicəvi gücünü hiss edin. Axşam ağacı və yabani Sibir otlarının efir yağları əsasında çox funksiyalı balzam aktiv şəkildə isidir, bərpa proseslərini sürətləndirir, orqanizmi oyadır və gücünü bərpa edir. Balzam necə işləyir? Kamfora dərini yaxşı isidir, şam terpentini, axşam ağacı və evkalipit efir yağları istilik bəxş edir və heyrətamiz aromoterapik effekt verir. Yaralanmalar, sıyrıqlar və sızıqlar olduqda, yaşla əlaqəli hərəkətliyin məhdudluğu olduqda. Sibir Wellness tərəfindən geniş spektr təsirli balzam yalnız faklar əsasında. 20 ildən çoxdur şirkətin ən çox satılan məhsullar sırasındadır. Heyvanlar üzərində sınaqdan keçirilməyən 98,8% təbii bitki mənşəli məhsuldur. Müştərilərin rəylərinə əsasən ən azı 10 tətbiq etmə üsulu olan əfsanəvi məhsul, universal məhsul, ilin istənilən vaxtında, istənilən yerdə hər ailə üçün təbii köməkçidir. İndi isə Jivakost xəndəcotu cövhəri, xondroid və qlukozamin ilə balzam haqqında məlumat əldə edək. Təbii balzam bərpa edici təsir göstərir, oynaqlarda və əzələlərdə narahatlığa kömək edir. Hərəkətliyi yaxşılaşdırmaq üçün ən populyar Sibirian Wellness balzamı oynaqlar və sümüklər əzələ sistemi üçün kompleks terapiyada əlavə vasitə kimi istifadə olunur. 95%-ə qədər təbiidir. Yeniləyici təsir göstərir, oynaqlarda və əzələlərdə narahatlığa kömək edir. Balzam tövsiyə olunur. Oynaq və əzələ toxumalarında yaşla bağlı dəyişikliklər zamanı, müntəzəm əsasda hərəkət fəallığının saxlanması üçün, yaralanmalardan sonra reabilitasiya terapiyasının bir hissəsi olaraq, onurğa sütununun oynaqların sümük əzələ sisteminin xronik xəstəlikləri üçün, məhsul formuluna təbii məişəl sübut edilmiş bilinən maddələr və sübut edilmiş aktiv varlıqları daxildir. Xəndək otu ekstrantı kimi tanınan Jivakost bərpa proseslərini sürətləndirməyə kömək edir. Effektiv xondroprotektorlar, xondroid qığırdaq toxumasının qurulmasına iştirak edən oynaq daxili mayenin əsas maddəsidir. Qığırdaq toxumasının bərpasına kömək edən oynaq səthinin yağlanması rolunu oynayır. Qlukozamin qığırdaq və tər oynaq mayesi və birləşdirici toxuma əmələ gəlməsində iştirak edir. Boy yağı ekstrantı dərini tonuslaşdırır və toxuma şişməsini azaltmağa kömək edir. Efir yağları kompleksi evkalipt, kayerput, ardıç, gilə meyvələri, rozmarin və qərənfillər sakitləşdirici və isidici təsirə malikdir.
İstifadə qaydası. İstifadə qaydası gün ərzində 2-3 dəfə bədənin problemli bölgəsinə yüngül masaj hərəkətləri ilə balzamı çəkin. Tətbiq etdikdən sonra əllərini sabunla, ılıq su ilə yuyun. Burun və ağız selikli qışlara, gözlər və bədən təməsdən çəkinin. Daha artıq təsiri 2 həftədən az olmayaraq hər gün istifadə etsəniz çata bilərsiniz. Kosmetik vasitəsi istifadə etməzdən öncə əlinizi dirsək qatlanacağına test etməyi tövsiyə edirik. Tərkibə daxil olan komponentlərə qarşı fərdi həssaslığa, dəridə reaksiya yarana bilər. Onun üçün ilk öncə yoxlayın, sınayın, sonra istifadə edin. İndi isə uyan namu, qubqiluq, bədən üçün balzam haqqında məlumat alaq. İstifadə qaydasını ilk öncə qeyd edirik. Balzam gündə 2-4 dəfə bədənin problemli nahiyələrini yumşaq masaj hərəkəti ilə çəkin. Qabaq daha artıq təsirə 2 həftədən az olmayaraq hər gün istifadə etsəniz çata bilərsiniz. Aktiv maddələrdə axşam, şirəsi, xandroid, orqanik kükürt, xəndək otu və gövdəvər ekstrantlı papayin, ekstrantı, papayin, efir yağları, kompleksi, evkalipit, axşam, rozmarin, ladan, xəndək otu, gövdəvər, qərənfil və müxtəlif təbii mənşəli komponentlər var. Və bu balzam bədənin soyuqdəymə zamanı və eləcə də ağrıyan zamanı istifadə etmək üçün nəzərdə tutulmuşdur. İndi isə bu 3 məhsul haqqında mən sizə ətraflı olan hadisələrdən, təcrübələrdən danışmaq istəyirəm. Bu 3 məhsul, Koren, Jivakos, Uyonnama, 3-ü birlikdə daha çox gözəl bir effektlər verir. Nə zaman? Xüsusilə sümük və bədən ağrıları, əzələlər ağrıyan zaman. Üçünü birlikdə eyni miqdarda qarışdırırsınız, istifadə edən zaman hazırlasanız lap yaxşıdır və sınıqlar, əzilmə zamanları, ağrılar zamanı bədəninizin ağrıyan nahiyəsinə çəkirsiniz. Təmiz dəriyə çəkmək bu çox məsləhətlidir və gündə 2-4 dəfə istifadə edə bilərsiniz. Koreni kosmetik zamanı istifadə etmək haqqında eşitdiniz. Nə zaman ki siz üzünüzü müalicə edirsiniz, saçınızı müalicə edirsiniz, təmiz dəriyə kosmetikadan istifadə etməmişdən əvvəl çəkirsiniz. 5-10 dəqiqədən sonra artıq o sizin dərinizdə quruyur və ondan sonra istədiyiniz kosmetikanı istifadə edə bilərsiniz. Müxtəlif ağrılarda sizə çox gözəl dəstək olacaqdır. Xüsusilə də oynaq və əzələ ağrılarında bu sizə tez dəstəyinizə çatacaqdır. Bunları artıq sınaqdan keçirmişik və müxtəlif ağrılar zamanı necə istifadə etməyi də tam olaraq bilmək istəsəz, müraciət edə bilərsiniz. Daha ətraflı da məlumat almaq istəyirsinizsə, videoda gördüyünüz nömrəni qeyd edin özünüz üçün və WhatsApp ilə əlaqə saxlayın və sizə məlumat verək. Və əgər sizin də bu vasitələrlə, bu məhsullarla hər hansı bir təcrübəniz olubsa, rəy bölməsində, videonun altında rəy bölməsində bizimlə bölüşün, qoyun izləyicilər də sizdən, təcrübənizdən faydalansınlar. Təşəkkür edirik sizə.